sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözüm. Koşul bize ve şahit olursun. Her ekstresi burada seslenen tam samimiydi. Bizim sohbetler tam samimi. Tamaşaçılarımız, hürmetli bizi izleyen, bizi gözleyen değerli tamaşaçılarımız, her birinizi hoş gördük. Yine geldik Dünya Televizyası'nın efirine ve elbette ki efire gelir gelmez ben bütün yaratıcı heyetimizle görüştüm, hava hival tuttum ve bilirsiniz ki ekran vasitesinin ben görünen tarafım ama komandamız maşallah çoktu ve hamısı da istedadlı, bacarıqlı, həvəsli uşaqlardılar. Uğurlar arzuluyorum her birine. Ve belə, mən teşekkür etmək istəyirəm. Evvela teşekkür edim. Demin nəfərdə bu uşaq nə giyinir yaraşır ana. Teşekkür edeceğim. Zozana 050-055-302-17-17 əlaqe telefonlarıdır. Zozan kişi geyimleri. Aziz beylerimiz, gelin Zozana. Saç düzümüme göre teşekkür edeceğim. Karizmaya, Mirusta'ya, benim karizmatik kardeşim hazırlayıp gönderip beni bura, sağ olsun. Mas hazırda, Qurtuluş 93 yaşayış masivinde telefon nömrəsini görürsünüz. Dərhal telefonlar ələ.
Mirusla ilə əlaqə saxlayın, gedin sizin də saçınızı, başınızı, saqqalınızı Miri sərgiyə səhmana salsın. Təşəkkürlər Miriyə. Və əziz tamaşaçılarımız, proqramımıza Silik Plaster maye divar örtüklərinin rekordun dadlı, ləzzətli məhsullarının və Xanədan Şadlı Sarayının sponsorluğu ilə baxırsınız. İki saatimiz məhz bax bu sponsorların belə deyim də havadarlığı ilə sizə təqdim olunur. SMS nömrəmizi xatırladım, 88-72. Azərbaycanımızın bütün bölgələrindən aktivdir. Maşallah. Nömrələri görürsünüz. Bax bu nömrələrlə bizim də əlaqə saxlayın. 88-72 Azərsel nömrələrindən yazıb göndərə bilirsiniz. Amma digər xarici ölkələrdən bizi axtaranlar, arayanlar əlbəttə ki WhatsApp nömrəmizə yazırlar. İnstagramda da varıq. Bütün maşallah. Sosial şəbəkələrdə varıq. İnstagramda da Samir Bayramlı DTV yazırsınız. Oradan bizim şəkillərimizi like eləyirsiniz. Və kommentlərinizi, şərhlərinizi belə deyək də yazıb bizə göndərirsiniz. Mətbəximizdə müzəffər var. 10 barmağında 15 mərifət olan müzəffər. Müzəffər, sabahın xeyir olsun. Necəsən? Nə var, nə yox? Sağ olun, şükür Allah, yavaş-yavaş. Yaxşısan? Şükür, şükür. Ay, qardaş, bu uşaqlarımızın üzü, gözü, nətər... Bir dənə də. Nətər ölgəşibsən sənə? Deyirlər, sabah müzəffər gedir. Nə qayrı edir burada? Yox, gedir. Əsmam götür, reyamız, ağlaşma qruplar burada. Doğrudan hamımızın üzümüz, gözümüz öyrəşib, ha, müzəffərə? Doğru düzdür? Yox, bizim uşaqlar doğrudan da yaxşı qardaşlar. Sənə təzad qoyurlar. Nə? Deyil? Yox. Müzəffər, iti bıçaq. Aha. O, bu bıçaq deyil, bu laf o... Maçetadır. Adı Maçetadır? Maçeta. Maçeta, Maçeta. O, filmlərdə qədim, Türk filmlərindən həmin, o, şaq, Hind kinolarında, şaq, belə bıçaqları, Maçeta. Maçeta, Müzəffər müəllim, necəsiz, nə var, necəsiz? İndi bax, görürsədir iş sorumuzu, deyir Maçeta Müzəffər. Bıçaq Müzəffər, amma indi ne deyir? Əyvi yoxdur, qaydəsiz. Maçeta Müzəffər. Müzəffər, nə olacaq bugün mətbəximizdə? Sevda xanım Kazdın ona gəlib, dağdan ağır. Ələ təyin, yox, əl dolu gəlib, o danışında Allah var. Ələ təyindən uzun, o bir sürü olağımız gəlib. Nə hazırlayacaqsın bugün? Kompozisiya meyvədən, meyvələrdən gül. Meyvələrdən üç meyvə var, üçü də balam. Deməli, biri alma varımızdır. Alma varımızdır. Biri armud var. İndi armud. Bir də al yanaq armuddur. Biri də şaftala. Bu tüylə şaftalı, tüysüz şaftalıdır. Etiləs olmaz. Mən amma doğrudan tüylü şaftalı xoşlayıram. Belə əsr dədə baba şaftalısı da o. Bu nəsə adam yiyəndə elə bilsən şaftalı yemir, belə başqa nəsə yiyir. Qabalı ilə calaq olur da bu arasında. Onu biz eləmiyiz, xayiş edirəm, onu icad edənlər bu icadlarına son qoysunlar. Deməli, meyvəmiz olacaq. Burada üzümümüz var, şaftalımız var, alçalarımız var, armudumuz, almamız, gəvalımız, yemişbaş yemişimiz. Hər şeyimiz var da maşallah. Zəngin uşaqlarıq da biz. Bəli. Zəhmət olmasa, müşvik, bunları təqdim elə. Bu hazır ekipana nədir bəs belə? Bunun üzərinə yığılacaq. Bunu özün hazırlamışsan? Bunu özüm hazırlamışam, bəli. Oy, Allah, bu nələr hazırlayır, ay Allah. Sevda xanım Kazımovanın ürəyə gidəcək. Onun da xoşu gəlir belə ekipanalardan. Bir də görsən, saçında ekipana yığdırır. Nə bilim, ayağının üstündə ekipana yığdırır. Həqiqətən. Ayağın üstündə ekipana yığmaq olmur, olur. O, eləyir, onun canına bilirsən nələr var. Olar. O, köhnədir bu məsələlərdə. O bilir ekipan. Məsələn, bir də gördün, yemişdən özünə sırğa düzəldi. Məsələn, alçalardan özünə muncuq düzəldi. Sevda Kazımovada, ekstravagant xanımdır. O, belədir. Məsələn, sən görsən ki, Sevda Kazımovanın əlində şaftaldan üzüyü var. Təəccüblənmə buna. Çünki o belə şeyləri bacarandı. Müzəffər usta bir həftə boyunca bizimlədir, əziz tamaşaçılarımız. Belə sifarişlər etmək istəyirsinizsə, özəl günlərinizdə, toylarda, nişanlarda, xüsusən ev şəraitindəki ailəvi məclisləriniz olur. O məclislərə Müzəffəri dəvət edə bilərsiniz. Kimlə? Yaşayıram sevgilim, sensiz olmaz inan ki, nefes alabilmem.
Yox, saxlayıram biraz daha, indidən demirəm. Başlamısan işə? İşə başlamaq lazımdır. Arada bunlar bilsən də, üzüm yiyənlər də hamısı. Reklamlarda üzümdən xəbər, üzümdən xəbər qalmayacaq. Xahiş edirəm, onları bura qoyma, yaxınlaşsınlar. Sənə uğurlar. Çox sağ ol, var olun. Gələcəm yanına, narahat olma. Maşallah. Süfrəmiz, görün mətbəximizdə nələr var, nələr. Müzəffərlə əlaqə saxlamaq istəyənlər. Baxaq. Deməli, Müzəffər bəylə ailə qurmaq, bağışlayın, əlaqə saxlamaq istəyənlər 055-lə 504-82-82 telefonu ilə əlaqə saxlasınlar. Sifarişləri öncədən versinlər. Sifarişləri öncədən. 504-055-lə 504-82-82. Qonaqlarımızı dəvət edeyim, gəlsinlər. Yox, biraz da olacaq. Bəh, bəh, bəh. Qız bilir də mən nə xoşlayıram. Görürsən, orijinaldır, yoxsa saxtasıdır da. İstəyirəm bura qonaqlarımızı. Nazlı, qəmzəli, duzlu, məzəli. Sevdə xanım Kazımova. Adı nədir? Nə var, nə yox, ürəyin harada, ölə orada, sənin yerin orada. Özün necəsən, ay Sevdə xanım. Çox sağ ol, sən. Nə var, nə yox. Sevdə xanımı bir yaxından çəkin, onun tanışaqlarımız bir yaxşı-yaxşı görsünlər. Nə var, nə yox, Sevdə xanım, vəziyyətiniz necədir, özünüz necəsiniz, haralardasınız, yoxa çıxmışsınız. Oralarda, buralarda. Oralarda? Oralara? Oralarda, buralarda. Aha. Buyurun, tamaşaçılarımızdan bir salamlaşın, bir hal-əhval tutun, ondan sonra... Salam, əziz və hörmətli tamaşaçılarımız, sabahınız xeyir olsun, sabahınız nurla açılsın, hər birinizin süfrəsi bol olsun, yaxşı fikirlərimizlə sizin sabahınızı açmaq istəyirik. Yəni, evlərinizdə toy bayram olsun, evladlarınız xoşbəxt olsun, bu mənim ümumdə fikrimdir ki, bütün insanlarımız xoşbəxt olsun. Belə... Digər qonağımız var, Sevdə xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Digər qonaqlarımızı da yavaş-yavaş dəvət eləmək istəyirəm. O da dəvət eləyim. Sevdə xanım, həmkarımızı dəvət eləyəcəm yanınıza. Deməli, ilk səfədə tam səmimiyyə iştirak edir, ilk səfədə tam səmimiyyə qonaq gəlir, İsmail Rəcəbov. Vururam mən hər gün gözlərinə sevgilim, bu həyata sənin üçün yaşayıram sevgilim. Xeyr olsun, necəsən, nə var, nə yox? Şükür Allah, Allah razı olsun, sabahınız xeyr olsun. Sabahınız həmşə nurla açılsın, hürmətli tamaşaçılar. Hər şey yaxşıdır? Bəli, bəli, çox gözəldir. Təkə, hər şey yaxşı olsun. Təşəkkür edirəm. İsmailədə nə var, nə yox? Salamatçılıqdır, hər şey yaxşıdır, havalar sərin gedir. İsmailədən gəlib, bəli. Bizim tərəflər sərindir, yaxşıdır. Sərindir. Bəli. Bəli, adam burada... Şəhər zamanı axınaşıb bizim zonu. Adı necə oldu? İsmail Rəcəbov. İsmail, əni də İsmaillı. Bəli. Mən də İsmaildənəm, yəni bir tərəfim İsmail bas qaldı. O günlər deyirdin Şamaxıdanam, bu tərəfdə deyirdin Şamaxıdanam, bir tərəfdə deyirdin Mərəfədənəm, indi deyirsən... Şamaxıdan atamdır, anam da bas qaldan İsmaildən olub da. Bas qaldan, İsmaillı işlədi ay. Bütün bas qallara salamını yollayıram. Məşəm, bütün Azərbaycanımızın regionlarına bizdən salamlar. Növbəti qonağımız da var, onu da birazdan alacaq studiyamıza. İstirahat edə bilirsiniz, yoxsa yox? Sevdə xanım. Əlbəttə, istirahat edəm.
Harası getirmişsin istirahətə? Rayonlara da gedirəm də, hələ ki buralardayım. Hansı rayonlara? Qaxda olmuşam. Qaxda? Qubada, Qusarda, Sardola. Nə qədər pul xərcləmişsən? Onu deməzlər ki, o elə şeyləri qıcıqlandırmaq lazım deyil insanlar. İnsanlar biləndə ki, müğənilər biraz çox pul xərcləyiblər. Allah bilir nə olur. Biz insanlara yaxşı günlər arzuduruq, amma insanlar müğənilər haqqında biraz gərgindirlər, çox gərgindirlər ki, müğənilər niyə nəsə elədi, niyə... Çox maraqlı bir şeydir, amma biz insanlara çox istəyə qalmışıq, insanlar da bizi istəmir. Yox, istəyirlər sizə. Mən istəyirəm, ola bilər ki, amma oxuyuram komentləri ki, müğənilər haqqında nələri, istəmirəm müğənilər haqqında belə şeylər yazılsın. Heç vaxt, ona görə ki, mən də müğənilər. Onlar tamaşaçılar deyirlər, onlar qərəzisi ilə sizin dırnaq arası həmkarlarınızdırlar, yazırlar. Ola bilər bəlkə də. Elə bilirsən ki, tamaşaçılardır, tamaşaçının müğəni ilə, sənət adamı ilə nə işi var? O, sizin dırnaq arası sənət dostlarınızdır, yazılar. İnsan deyir, oğru elə bir hamı oğrudur, doğru da bir hamı doğrudur. Mən elə bilirəm ki, başqalarıdır. Müğəni necə müğəni haqqda pis söz deyə bilər? Bəli. Bizim bir qonağımız da var, o da xatırlatmaq istəyirəm ki, Fəxrəddin Yariyev birazdan sonra qonağımız olacaq. Stavropol vilayətinin sədri, Odlar Yurdu Cəmiyyətinin sədri bizdən bərabər olacaq birazdan sonra. Hər halda, belə deyək də, Stavropoldan qonağımız var. Onun gördüyü işlərdən danışacaq, oradakı vəziyyətdən danışacaq. Vətənə gəlişinin səbəbindən danışacaq. Amma istəyirəm ki, indi Sevdə xanım Kazımovadan gözəl bir nəğmə olsun. Bəncə yeri var bu məqamda. Sevdə xanım, buyurun.
hansıdır Göhər Həsənzadənin? Göhər xanımdan hələ iş birliyimiz davam edir. Bəli. Aha. Neçə mahnı var Göhərdə? İkincisi olacaq inşallah. Hələ bir mahnı var. Göhər xanımla işləmək həm çətindir, həm gözəldir. O mahnıları biraz gecərsəyə gəlir. Sevda xanım, belə deyək də, sizin oxuduğunuz mahnılar, ümumiyyətən, bir şey çox bəyənirəm ki, sizin yaradıcılığınızda peşəkarlarla çalışırsınız. Yəni, yoldan keçmə, köldən ötmə bəstəkarlarla çalışmırsınız. Müğənni var ki, onu baxanda bilinir ki, bu, belə deyək də, peşəkar deyil. İşinin peşəkarı deyil. Bir var toy bazarı, bir də var ki, sənət bazarı. Mən sənət bazarını xoşlayıram da, yəni sən də var toy bazarını xoşlayır. Digər qonağımız var, dəvət eləyək, buyursun qonağımıza gəlsin. Deməli, əziz tamaşaçılarımız, Stavropol vilayəti Odlar Yurdu Cəmiyyətinin sədri Fəxrəddin Yaryev. Yaşlar olsun ki, vətənimizə gələndə həmişə sevinirik. Bizim sevincimizin həddi-hüdudu olmur ki, ölkəmiz yerindir. Çox yaxşı, çox gözəl. Eyni zamanda mən sizin bu Dünya TV studiyasının kanalını çox izləyirik. Bu studiyada gözəl verilişlər gedir. Həqiqə mənada son Azərbaycanda götürəndə son hər tərəfli Salam Azərbaycan verilişi, sonra bu studiyadan sizin şəxsən apardığınız verilişlər bizi çox sevindirir. Təəssüratlarımız xaricdə yaşamasına baxmayaraq genişdir bu kanal haqqında. Mən də bugün ilk növbədə dünya Azərbaycanlıların salamlayıram və eyni zamanda sizin rəhbərliyə və sizə salamlarımızı çatdırır ki, əziyyət çəkib bizi bura dəvət etmişsiniz. Biz də məmnuniyyətlə xaricdə ölkəmizi təmsil edən bir şəxs kimi nə lazım olsa bütün suallara cavab verməyə hazırım. Neçə zamanda Stavropolda yaşayırsınız? Demək olar ki, mənim Stavropola getmək təsadüfü deyil. Bu, ümumi liderimizin qabaq görənlik siyasət nəticəsində baş vermişdir. O zamanki dövrdə məlumatçı var ki, Sovetlər dövründə İnaqarodlu məktəbləri var idi. Burada o təşkil olunmuşdu ki, bu da ki, ümumi liderimizin siyasəti idi ki, bizim buradakı imtihan verib, xaricdə gedib, yəni imtihansı şəkildə orada biz oxuyurduq və bugünkü gün mənim ola düşməyim o təşəbbüslə olub, hal-hazırda da ki, özüm orada Kənd Təsərrüfat Akademiyasında təhsil almışam. Eyni zamanda, bəli, 14 il təsərrüfat üzrə prorektor işləmişəm, elmlər nazirliyəm, hal-hazırda son Vladimir Vladimirovich Putin adına universitetin filialı, Stavropol filialını bitirmişəm. Eyni zamanda da ki, MDB dövləri bu səbəb, bəli, bu diaspor deyəndə bu böyük bir nailiyyətdir ki, bugün ölkəmiz kiçik olmasına baxmayaraq səsi hər yerdən gəlir. Bunun nailiyyətləri böyükdür. Bugün ölkəmizə rəhbərlik edən şəxsiyyət bunu təşkil etmiş və ətrafında diaspor təşkilatları qurulmuşdur ki, 56 ölkədə diaspor rəhbərləri formalaşıb təşkil olunub və bunlar fəaliyyət göstərir. Eyni zamanda mən fəxrlə deyə bilərəm ki, birinci, ikinci, üçüncü, dördüncü qurultay nümayəndəsiyəm. Hal-hazırda da ölkəmizi 385 min ermənisi olan krayda təmsil edirəm, layiqincə təmsil edirəm, elə belə yox. Heç kimin ala gözünə aşıq deyirlər. Bugün ölkəmizə Rusiya Federasiyası tərəfindən, Azərbaycan Respublikası tərəfindən dəfələrlə fəxri fərmanların verilməsi bunu təsdiq edə bilər ki, biz orada fəaliyyət göstəririk və qubernatorların demək olar ki, bütün neçə qubernator dəyişməsinə baxmayaraq hamısını Azərbaycana gətirmiş. Onlar Ermənistana getməyib. Bugünkü qələbə, yəni son aprel ayında da Vladimirov bizim qubernatorla Azərbaycana rəsmi səfərimiz və cənab prezidentlə, xanımla, vizə prezidentlə görüşümüz bir daha 6 apreldə sübut elədi ki, qubernator, yəni Rusiya Federasiya ilə Azərbaycan arasında, Stavropol kraya arasında böyük əlaqələr var, ticarət əlaqələri, mədəni əlaqələr var. Eyni zamanda da bu, sizin sualınıza gətirib çıxardıram. 20 ilə yaxındır ki, mən diaspor fəaliyyəti göstərirəm ki, 2000-ci ildən təşkil olunmuş, Odlar Yurdu Cəmiyyəti təşkil olunmuşdur. 2001-ci ildən ümumi liderimizin 5 mart tarixində Moskvada Ümumi Rusiya Azərbaycanlılar Konqresinin təşkili, mən ona 2001-ci ildən də sədirlik etmişəm bugünkü günəcək. Fəaliyyətlərimiz böyükdür. Hal-hazırda cənab prezidentin təşəbbüslərinin yüksək səviyyədə həyata keçiririk qurultayda. Dedici sözlər, yəni xalqımız bunu bütün dünya Azərbaycanlılar da eşitdi ki,
yaşadığınız yerdə dövlət strukturları ilə, dövlət qurumları ilə əlaqələri möhkəmləndirmək və onlarla təmasda olmaq. Bugün mən fəxrlə deyə bilərəm ki, mən bütün dövlət qurumlarında, yəni qubernatordan tutmuş administrasiya qədər orada konsultativ şura deyilər, şura üzvüyəm. Hər bir sahədə mən ona dəvət olunam və ölkəmizin, azərbaycanlarımızın o xaricdə yaşanması problemlərində böyük fəaliyyətlərimiz olur. Bugün 7-nin hakim partiyanın da sədriyəm orada. Lap gözəl, lap gözəl. Əsas tamaşaçılarımız 88-72 SMS-lərinizi yazın, göndərin. Və ölkəmizin hüdudlarından kənarda olan azərbaycanlılarımız, xüsusi nömrələr var ki, o nömrələrlə bizimlə əlaqə saxlayın. Və mən hal-hazırda reklamı birazdan keçərik. Hal-hazırda mən Elbrus müəllim bizi izləyir. Çox dəyərli, çox hörmətli bir insan. Elbrus müəllim, təşəkkür edirəm sizə diqqətinizə görə. Çox gözəl bir ziyalımızdır, çox qonaqpərvər bir insandır. Elbrus müəllimi buradan salamlarımızı çatdırırıq onun bütün ailə üzvlərinə. SMS-lərinizi yazın bizə, birazdan İsmaildan da bir ifa təqdim edəcəyik. Və Bəhruz Səliyan rayonundan Qarabağlar kəndindən bizə SMS yazıb göndərib. Asif, Bəhruz, Tariyel, onları da biz buradan salamlayırıq uğurlar işlərində. Digər bir SMS-imiz Zöhrafdan gəlir, onlar da Nəvaidən yazırlar bizə. Nəvaidən yazırlar, Sevda xanım salamlar göndərirlər sizə. Çox bəyəndik bu xanımın ifasını. Tamam. SMS-lər yazın, göndərin bizə. Hörmətli tamaşaçılarımız, SMS nömrələrimizi bilirsiniz. Yəni, bunu xatırlatmağa ehtiyac yoxdur. Amma reklamlarımıza indi ayrılacaq. Mən bir təbrikim də var. Deməli, Sankt-Peterburqdan 58-46 nömrəsindən yazırlar bizə. Muradın 6 yaşı tamamı olur bu münasibətlə. Muradı təbrik edirlər. Babaları İsimxan, İlxan, nənələri Göyərçin, Tünzailə, atası Anar, bibiləri Rəna, Rayibə, bibisi uşaqları Vahid, Nərmin bu təbriklərə qoşulurlar. Biz də təbii ki, bu təbriklərə qoşuluruq. Təbriklər. Reklamlarımızın vaxtıdır. Sponsorlarımız haqqında sizi məlumatlandırım. Daha sonra İsmaildən bir ifamız olacaq. Deməli, proqramımızın sponsoru Sirk Plaster Mayer Divar Örtükləridir. İndi telefon nömrəsi. Davam edirik, əziz tamaşaçılarımız. İsmaildən bir ifa təqdim edək sizə. İsmail, buyur, gəl. Ondan sonra mən burada maraqlı foto şəkillər görürəm. Fəxrəddin müəllim, danışarsınız, bax, buradakı çox maraqlı şəkillərdir, görüşlərdir. Bu görüşlərlə bağlı istəyirəm ki, tamaşaçılarımızı da məlumatlandırasınız. Təbii ki, ifadan sonra. Buyur. İlahi ömrümə kəl ömür cala Qoymay müdlərim uçalıb usuna İlahi ömrümə kəl ömür cala Qoymay müdlərim uçalıb usuna Tulub tək başına düzəlim yola Başına düzəlim yola Bir gecə yurdum
dərdi kədəri talamaq üçün O daşı torpağı yalamaq üçün Bu dərdi kədəri talamaq üçün O daşı torpağı yalamaq üçün Sönmüş ocaqları qalamaq üçün Sönmüş ocaqları qalamaq üçün Bir gecə yurduma qayıdacaq Bir gecə yurduma qayıdacaq Bir gecə, bir gecə qayıdacaq Bir gecə, bir gecə qayıdacaq Yurduma, yurduma qayıdacaq Teşekkürler İsmail, teşekkür ederim sana, çok sağ ol İsmail Recepov, aziz tamaşaçılarımız, nəğməli qonağımızdı. Vəziyyət nə yerdədir mətbəximizdə, Müzəffər Usta? Yaxşılıq da, sağlamaçılıq da. Aman, gözəlliyə baxın, siz. Var olasın. Sevda xanım, baxın, həqiqətən bunu bacarmaq üçün bir, belə deyək də, rəssam olmaq lazımdır. Ya, üstün düzün, o sırğa tağır şeydə yemişlər. Yemişsən sırğa tağmaq olan. Biri var meyvəni elə belə doğrayıb qoyasan masaya, amma biri də var ki, bu şəkildə, iştaha olmayanda, fəxri mənim, adam iştaha düşür. Çox gözəldir. Çox baxıram, həqiqətən təəssürat geniş yaranır ki, bugün hər bir ölkə ümumiyyətlə mədəniyyəti ilə, mətbəxi ilə tanınır. Bugün Azərbaycanın o gözəl mətbəxləri var, dünyada birinci yerlə götürüb, bunu bütün gələn qonaqlar, xaricdən gələn qonaqlar danışır, biz deyirlər, deyirlər, mən də baxıram. Xüsusilə Azərbaycan mətbəxi çox zəngindir. Çox, çox zəngindir, həqiqətən də. Bura gələnlər onu illərlə xatırlır, əgər o eləcə gəlməyirsə... Hətta fəhrizdə olsalar belə, yiyirlər Azərbaycanın plovunu necə yemiyələr, kebabın. Çox, çox, çox yüksək səviyyədə, mən Azərbaycan mətbəxi, biz özümüz də diaspor sahəsində ermənilər, O dolmanız adı özlərinə çıxmışdı, ancaq son vaxtlar ispat olundu ki, bizim yəni Qukna mətbəximiz orada dolmanı bişirtdirib, rəsmi şəkildə siz necə bizi dəvət etmişsiniz, televizor səviyyəsində çəkilib, oradakı təqdim olunur, bəli, dolma bugün... Amma marketlərdə, Fəxrəddin müəllim, mən Rusiyada olanda, məsəl üçün orada supermarketlərdə bizim milli mətbəximizin, belə deyək də, o ləziz təamlarını mənfur qonşularımız öz adlarına çıxırlar. Məsəl üçün yazırlar Armiyanski lavaş, Armiyanski dolma, Armiyanski qutab, təndir çörəyi. Əslində baxsan, heç onları ümumiyyətcə bu şeylərin adiyyatı yoxdur, xəbərləri yoxdur. Bir diaspora kimi, məsəl üçün, Azərbaycan mətbəxi günləri qeyd edirsiniz orada. Məmuniyyətlə, bütün... Mən demək istəyirəm ki, çox gözəl sualdır Samirəlim, bugün yenə deyirəm, hər bir ölkə öz mədəniyyəti ilə, mətbəqi ilə və mentaliteti ilə tanınır. Bugünkü gün bizim orada qeyd etdiyimiz bizim güclü bayramlarımız var, Novruz bayramlarını keçirdirik, sonra bütün tədbirlərimizdə Azərbaycan mətbəxinin deməli o yeməkləri təqdim olunur bütün qonaqlara. Həmin o keçirilən tədbirdə onlar o tamı... Dadandan sonra bilir ki, bəli, Azərbaycana getməyəndə, uje getmək istəyir ki, orada bu mətbəxlə tanışır, bəli, bununla tanışır.
Çox məmnuniyyətlə deyə bilərəm ki, yüksək səviyyədə tərənnüm olunur və Azərbaycanın Allaha şükür diaspor fəaliyyəti böyükdür. Bizim hər halda yeməklərimizi və bütün o musiqi alətlərimizi tərənnüm elətdiririk bayramlarımızda. Ermənilər onu özlərinə çıxa bilməz. Çıxa bilməzlər, tamam. Foto şəkillər var burada, bu deyəsən görüşlərlə bağlıdır. Əslində, mən bu şəkilləri təqdim etmək istəyirəm. Müşfiq, buyur. Fəxrəddin müəllim gətirib, əli boş gəlməyib, şəkillər gətirib. Təqdim edək. Görüşlər çoxdur, yəni bugünkü gün... Bax, hansı görüşdəndir Fəxrəddin müəllim? Bu, Mehriban xanım Sadıqovadır, Vladimir Vladimirov, Rusiya Federasiyasında Putinin sovetliyidir. Milli məsələlər üzrə sovetlikdir, həm də FNK-nın prezidentidir, Nasional Kultur Avtonomiyanın prezidentidir. Bu, Stavropol vilayəti, demək olar, Daxili İşlər Naziri Moskvada yerləşir, amma Qlavna, Naçəlnik Qlavna Upravleniya, yəni Baş İdarənin, Daxili İşlər Nazirliyi İdarəsinin Stavropol kraya üzrə generalıdır. Mən orada həmin şura üzvəyəm, həmin generalın tərkini. Orada şura üzvəyəm? Bəli, bəli. Nə güzəl. 11 nəfərdən birim mənəm. Bu foto şəkilimizdə var, çox maraqlı foto şəkillərdir, istəyirəm bunların hamısını tamaşaçılarımıza göstərəyin və doğrudan da bir Azərbaycanlı olaraq Yujnu Federasiya, yəni bu Rusiya Federasiyasının cənub bölgəsində, Stavropol vilayətində böyük görüş keçirdi, forum keçilib, o forumda bütün yaxın o deməli ki, cənub ölkələrinin nümayəndələri, qubernatorları, bu Ramazan Abdüllətiv oldu. Mən bunu Moskvada hələ Asambleyada işləyəndə görüşlərimiz olub. Orada da görüşmüşük, Mehriban xanım da dəvət olunmuşdu. O tədbirdə mən də dəvət olunmuşam, orada iştirakimiz olub yüksək səviyyədə. Yəni biz də orada iştirakimiz olub. Bir şəkilinizdə baxın. Bizim bu Ramil Üsubov cənablarıdır. Azərbaycan Respublikasının, yəni silavoy strukturası deyəndə polis orqanlarında Daxili İşlər Nazirimiz, bəli, Azərbaycan Respublikasında onun böyük fəaliyyətləri var. Bugün ölkəmizin, yəni hüquq normalarının qorunmasında böyük fəaliyyəti var. Biz bunu izləyirik. Çox maraqlı şəkillər var. Sonra digər, bax, bu hansı tədbirdəndir? Xarş edirəm, bu barədə də danışaq. Və yax, biz diaspor fəaliyyəti haqqında dedik. Bugün 85 subyekt Rusiya Federasiyada, yəni bizim diaspor fəaliyyətimiz var. O da göstərir ki, bugünkü gün dünya 56 ölkədə diasporlarımız var. Bugün mən dedim ki, hər bir ölkə, bu cənab prezidentlə olan, xanımla olan, vitse prezidentlə görüşlərimizdə Azərbaycanda keçirilib, prezident bizi qəbul edib və qubernatorla bizim beynəlxalq forumda iştirakimiz bir daha sübut edir ki, Rusiya-Azərbaycan əlaqələrinin genişlənməsi və Stavropol vilayəti ilə şəxsən Azərbaycanın böyük ticarət əlaqələri, o cümlədən bu necə deyim, turizm zonası bizim regionda yerləşdiyi üçün hal-hazırda Azərbaycan orada neçə dənə turizm şey tikib, yəni necə, dincəlmə mərkəzi deyək də. İstirahat mərkəzi, bəli, istirahat mərkəzləri yerləşdirilir. Bu hal-hazırda da o da, biz bu qubernatorumuzdur, Vladimir Vladimirov üçünə biz dəfələrlə, 3 dəfə bu qubernatorla gəlmişik Azərbaycan ölkəsinə. Yəni, bugünkü gün faktlar göstərir ki, bəli, diaspor işi bu deməkdir. Rusiya nümayəndələrinin Azərbaycana gəlişində, gətirilməsində böyük fəaliyyətlər bir səhəm. Tamam. Ümumiyyətlə, diaspora, belə deyək də, nə qədər Azərbaycanlar var Stavropol vilayətində? Mən bəyək qeyd edim, bilmədim, indi hafizözdə oldu Samir müəllim. 385 min erməni yerləşir, orada məskunlaşıb. Ona qarşı Azərbaycanlarımız çox həddindən artıq. 65 min kraya üzrə Azərbaycanımız var. Bu da ermənilərdən haradasa 5 dəfədən artıqdır, 6 dəfədən artıqdır, az da, azlıq təşkil edir. Amma bu fəaliyyətə gələndə, bugünkü gün mən yenə də deyirəm, qubernatorların elə gəlişi Azərbaycana göstərir ki, Azərbaycan diasporunun fəaliyyəti yüksəkdir, Ermənistana o getməyib. Azərbaycanı seçib, bugün mən həm də göstərdim ki, qubernatorun orada səlahiyyətli nümayəndəsiyəm, eyni zamanda da şura üzvəyəm. Nə gözəl. Bütün işlərinizə uğurlar arzulayıram. Bütün işlərinizdə uğurlar arzulayıram. Hal-hazırda bizə öz salamlarını çatdırır qonaqlarımızın hər birinə Semral klarnet ifaçısı, çox doğrudan istedadlı bir musiqiçidir. Mən buradan Semral bəyi də salamlayıram, işlərində uğurlar, uğurlar, bir də uğurlar arzulayıram. Mətbəximizə yan almaq istəyirəm, Fəxrəddin müəllim, görək nə yaradıblar burada. Sevdə xanım da yaxşı əl qabiliyyəti var. Çox yaxşı əl qabiliyyəti var. Sevda az bişirir, amma saz bişirir.
Məsələn, plovun yemişəm mükəmməldir, Müzəffər. Valla. İnşallah. İnşallah. Sevda xanımın üzü plovu belə, o qoyunun quyruğu belə silkələnir ha. Bir dəfə bilirəm, ay Sevda, buna nə qatmışsan belə? Düyünü belələyir, düyü elə bil ki, belə silkələnir. Sonra Sevdanın o üç bacı dolmasını yemişəm, o çox ləzzətlidir. Düz az bişirir evdə, yemək pişirməklə o qədər arası yoxdur. Amma saz pişirir. Amma saz pişirir. Görün, nələr yaradmışıq burdan. Şey olmasıdır. Bəli, ümumiyyətlə, Fəxrəddin müəllim, nə qədər də Azərbaycan xanımlar, ümumiyyətlə, bu show biznes nümayəndələri desələr də ki, bacarmırıq, mətbəxdən xoşumuz gəlmir, yemək hazırlamaqla aramız yoxdur, amma hazırlayanda belə bilirsən ki, bəli, bunu Azərbaycanlı xanım hazırlayıb. Yəni, onun əlindən çıxıb bir yemək. Alçılar şişdə. Bu nədir, alça kebabıdır yoxsa? Yox. Orada figur vermək üçün. Aha. Səbət. Nə gözəl. Hələ səbətimiz hazır deyil. Yo, yo, hələ heç bir şey hazırlanmır. Belə bunlar. Müzəffər mükəmməl bir dekorativ hazırlayır meyvələrdən. Xonça aparmaq olar qəşəng. Bəli, nişanlarda, sonra toylarda, məclislərdə, tədbirlərdə elə bil ki, əvvəlcədən sifariş verirsiniz, hörmətli tamaşaçılarımız. Müzəffər usta da gəlir sizin evinizdə belə bu şeyləri hazırlayır. Sifarişdə götürür evdə. Amma gəlib sizin evinizdə də hazırlayır bu şeyləri. Müzəffərlə əlaqə saxlamaq istəyənlər 055-lə 504-82-82 nömrəsi ilə əlaqə saxlasınlar. Təzqin düşüb? Təzqin qalxıb. Keyif gələnlərə. Aha, əməkdaşlarımız yaqıb zəhmət olmasa İsmail onda çıxardın orada limondan zəddan verin, təzdiqi düşüb. Kömək ilə yaqıb zəhmət olmasa yıxılar. Təzdiqi düşüb. İndi sənə limon verəcəklər uşaqlar, olur canlı efirdir. Düşüb yoxsa qalxıb təzdiqi? Bu dəqiqə əməkdaşlarımız sənə kömək eləyəcəklər. Fəxrəddin müəllim, diaspor olaraq, bir cəmiyyət olaraq, belə deyək də, konsertlər filanlar təşkil edirsiniz. Bir gün təşkil edin, biz də gələk oralarda verilişimizi çəkək, gətirək, təqdim edək. Çünki bizi Rusiyadan çox dəvət edirlər, başqa xarici ölkələrdən dəvət edirlər, gedirik, çəkirik, gətiririk. İnşallah bir gün də Stavropolda olaq. Məmuniyyətlə bizim, bəli, elə bir o millət yaşadığı yerdə bəyat dedim, öz mədəniyyəti ilə tanınmalıdır. Bugün Azərbaycan mədəniyyəti hər bir yerdə yüksək səviyyədə olur. Bugünkü gün yenə mən öz o potensial inkişafına görə cənab prezidentə təşəkkürümüzü bildirir ki, mədəniyyət sahəsində xanım bu Muğam Festivalının Azərbaycanda keçiriləndən sonra bütün dünyalara yayıldı. Eyni zamanda bizim musiqi alətlərimiz orada yüksək tərənnüm olunur, böyük tədbirlər bayramlar keçirdirir. Bayramlarda özümüzün odlar ansamblı var, Azərbaycan ansamblı. Amma, bəli, profesionallığa qalanda Respublikadan dəvət olunmaq bir bambaşqa şeydir. Yəni, bu tam şəkildə hazırlıqlı, yəni Respublikamızın o mədəniyyətinin bütün sirləri siz bilirsiniz. Geniş tədbirlər keçirilir. Məmuniyyətlə, mən dəvət eləməyə hazıram. Hər bir vaxt biz... Dəvət gözləyəcəyik. İnşallah, məmuniyyətlə. İnşallah, dəvət gözləyəcəyik. Gəlib Azərbaycan milli mədəniyyətimizin göstərərsiniz, qoy hamı da görsün daha. Aha, əslində Stavropoldan bizə çox yazdırlar. Sevda xanım, olmuşsun Stavropolda? Çoxdan. Çoxdan? Laf çoxdan. Neçənci ildə? 96-da əzətdə belə. Var idi sodaqlar siz, Fəxrəddin müəllim? Var, mənə, hər çox düşəndir. 85-ci ildən. Yadınıza gəlmir Sevda xanım? Yox. Yəqin Sevda xanım sanatoriyalara gedər. Yox. Yox, biz konsert verəcək. Hansı şəhərdir, özündə? Stavropol özündə. Biz bölgələr üzə gedirdik, Kiyev, nə bilim, Zaporojya, Stavropol. Mənə ola bilməz ki, məlumatım olmaz. Neçə il keçib üstündən? 96-95 olardı da, belə. 96 ola bilsin, bizim diaspor 2000-ci ildən fəaliyyət göstərir, onda diaspora olmuyor. Çoxdan idi. Çünki mənə özüm təəssüf elədim ki, məmuniyyətlə mən bilməliydim. Baxaq, SMS-lərimiz var, Samir bəy, hər vaxtınız xeyir olsun, sizə və öz salamlarımızı çatdırırıq. Təşəkkür edirəm başımıza. Təşəkkür edirəm.
O gün olsun ki, hər birimiz öz doğma torpaqlarımıza qayıdaq. Samir, sizdən xahiş edirəm, mənim bacım qızı könüllü doğum günü münasibətindən təbrik edin. Rostov şəhərindən Gülbəniz xalası yazır, göndərir bu SMS-i. Gülbəniz, təşəkkür edirik yazdığınız üçün. Rusiyadan SMS-lərimiz var. Sevda xanımdan bir ifa istəyirlər 0797 nömrəsindən. Sonra 8397 nömrəsindən Kalugadan yazıb göndərirlər bizə, salamlayırlar sizi, hər birinizi. Sankt-Peterburqdan 2707 nömrəsindən yazırlar. Lənkəran rayonunun Poladı kəndindəndir. Qafur Zeynalov yazır, bizə göndərir. Təşəkkür edirik. Murmanski şəhərindən Sevda xanımdan bir mahnı istəyirlər, həzin bir musiqi. Həzin musiqi istəyirlər Sevda xanım. İsmisləri yazın bizə, hürmətli soydaşlarımız. Biz reklamlara ayrılmalıyıq, reklamlarımızın vaxtı zamanıdır. Sponsorlarımız haqqında istəyirəm sizə məlumat verəm. Demək, danışmaq istəyirəm Silk Plaster'dan. Demək, Silk Plaster bugün Azərbaycan bazarında ən çox satılan maye divar örtüyüdür. Əlaqə telefonunu görürsünüz efirdən, qiyməti 10 manatdan başlayır, əziz tamaşaçılarımız. Tərkibi tam ipəkdir, kleydə içindədir, sadəcə 6 litrə su ilə qatışdırılır, 8-9 saat saxlandıqdan sonra rahatçasına divara çəkilir. Nəmişliyi içəri ötürmür, rütubətə qarşı çox dayanıqlı və davamlıdır. Yanma ehtimalı çox azdır. Belə deyək də, mənə də gəlir ki, hər biriniz bunun keyfiyyətinə əmin olmaq üçün almalısınız, istifadə etməlisiniz. Və bugün mən çox şadam ki, artıq tamaşaçılarımız mənə yazırlar ki, hər birimiz evimizdə, xüsusilə həyət evlərində Silk Plaster maya divar örtüklərindən istifadə edirik. Malı alanda siz sertifikat tələb edin, saxta mal sizə verməsinlər. Təşəkkürlər Silk Plaster-ə. Digər sponsorumuz Rekord məhsullarıdır. Rekordun dadlı ləzzətli günəbaxan tumları. Yəni, dadına ləzzətinə söz olmadığı kimi hədiyələrinə də söz yoxdur. Bütün paketlərdə hədiyələr var. Paltar yuyan maşından tutmuş, televizor şirə çəkən, ət çəkən, ütü, fen, daha nələr nələr. Bundan əlavə 100 manatdan 5 manata qədər əskinazların 4-də bölünmüş kopyaları da həmin paketlərin içərisindədir. Yəni, alırsınız, toplayırsınız, qazanırsınız. Rekordun gözəl kökələri var, tərkibi. Tərtərin südü, qatığı, qaymağı, yağı, unu, yəni təbii ərzaqlardan ibarət alın, yiyin. Qarğıdalı çubuqları var, tuzlusu var, şəkərlisi var. Sonra meyvə şirələri var, təqdim edək zəhmət olmasa hörmətli operatorlarımız. Yayınki meyvə şirələridir, tam təbii tərkibi, tərkibli meyvə şirələri almalısı, ondan sonra çiyələklisi, armutlusu, şaftallısı, hər cür meyvədən gözəl şirələr çəkib sizə təqdim edirlər. Təşəkkürlər Rekord məhsullarına və Xanədan Şadlıq Sarayı övladlarınızın toyları, düğünləri üçün ən əlverişli bir məkandır. 300-350 nəfərə qədər qonaq qaranızı siz xanədanda qarşılaya bilirsiniz. Bundan əlavə gəlinlik maşınları sizə pulsuz təqdim olunur, gəlinlər pulsuz bəzətdirilir. Sadəcə sentyabr ayına qədər kimlər ki toy yazdırılıb, bax bu şeylərdən yararlansınlar. 18-ci mikrorayon Niyazi və Çirkasi küçəsinin kəsişməsindədir. Şahlara, sultanlara layiq xanədan sizin yolunuzu gözləyir. Biz geldik anlıyım, bizi yıka bilmem.
Yox, bunu hazırlamaq üçün xüsusi bir istedad lazımdır. Yəni, mən durum yalandan deyim ki, mən bunu hazırlaya bilərəm, yalan olar. Həqiqətən müzəffər, on barmağında on mərfət var, qardaşım. Çox istedadlısan. Çox sağ ol. Əslində, bir var meyvəni belə şəkildə qoyasan süfrəyə, biri də var ki, meyvəni bu şəkildə təqdim eləyəsən, xüsusilə özəl günlərdə. Bəli. Bunun qaralma ehtimalı yoxdur, hə, heç birisinin? İndi var.